Əziz və hörmətli yeni çağrıçılar. Bu yaxında belə bir cümlə oxumuşdum. Yalnız öyrənənlər öyrətməyə davam edə bilərlər. Biz də öyrənməyə və beləcə uğurlu təcrübələri, yeni çağrışları yaymağa davam edirik. Bugünkü qonağımız dünya şöhrətli yazıcı, New York Times bestseller müəllifi, redaktor və naşir Lo Aronikadır. Öyrənərək öyrətməyə davam edən hər kəsə salam olsun. Əziz dostlar, məlum olduğu kimi bugünkü görüşümüz məşhur Azərbaycanlı milyonçu, xeyriyyəçi, Müsəlman Şərqində İlk Qızlar Məktəbinin yaradıcısı Hacı Zeynalabdin Tağıyevin doğum gününə təsadüf edir. Bu məqsədlə fonda Müsəlman Şərqində İlk Qızlar Məktəbinin şəkilini siz görürsünüz. Tağıyevin qeyd etdiyi kimi, bir oğlana təhsil verməklə bir insan qazanırıq, bir qıza təhsil verməklə isə təhsilli ailə. Cənab Aronika, sizi yeni çağrışlar proqramında görməkdən çox şadıq. Qoşulduğunuz üçün, dəvətimizi qəbul etdiyiniz üçün minnətdarıq. Thank you for inviting me. Mən təşəkkür edirəm, məni dəvət etdiyinizə görə, çox sağ olun. Elə yeri gəlmişkən, yeni çağrışlar prosesini dəstəkləyən Təhsil Nazirinin rəhbərliyinə də təşəkkür edirik. Əziz yeni çağrışlar, məlumat üçün bildirək ki, Lu Aronika dünya şöhrətli yazıcı Ken Robinson ilə birlikdə New York Times bestsellerindən sayılan bir sıra kitabların müəllifidir. Və eyni zamanda özünün də bir çox kitabları var. Cənab Aronika, icazənizlə söhbətimizə başlayaq. Absolutely. Təbii, buyurun. Cənab Aronika, yaradıcılıq və özünü kəşf yolunuz necə başlayıb? Həyatınızda yaradıcılıq qapısını necə açmışsınız? Ümumiyyətlə, özünüzü nə qədər reallaşdırdığınızı düşünürsünüz? That's a great question. Çox gözəl sualdır. Bilirsiniz mi? Mənim təhsilim, yəni erkən yaşlılardan həqiqətən də təhsilə çox yaradıcılığa çox önəm verən müəllimlər mənə qismət olmuşdur. İlk siniflərdən elə. Yəni o zaman ictimai təhsil deyəndə, dövlət təhsil deyəndə həqiqətən də inqilabi bir zaman idi Amerikada. Children were encouraged to not simply memorize things and do calculations and that sort of thing, but hesablama və hafizə ilə yanaşı artıq insanlara məktəblərdə alternativ imkanların araşdırılması aşlanırdı. Yəni tək elə hafizə və tək riyaziyyat deyil və digər yaradıcı qabiliyyətlər də aşlanırdı və bütün bunların da mənə çox təsir etdi və sonradan da yaradıcılığımda da yəni kreativ sahədə bax bu fəal çalışmağıma gətirib çıxartdı yaradıcılığıma və təhsilə həsr etdim karyeramın böyük bir hissəsini. Çünki çalışırdım ki bu növ o təfəkkürü əsərlərimdə də bunu göstərim, təcəssüm etdirim. Təşəkkür edirik, cənab Aronika. Qeyd etdiyiniz əlavə imkanlar nələrdən ibarət idi? Əlavə resurslar yaradıcılığın inkişafı ilə əlaqəli. Bu barədə zəhmət olunsa məlumat verə bilərsinizmi? It really focused Bilirsiniz mi, burada əsas etibarilə diqqət tələbələrə düşünməyi necə həyata keçirmək lazımdır. Bunun məhz öyrədilməsi idi. Nəinki onlardan gözlənilənləri bir növ hesabat vermək. Bu çox həlledici idi. Məşhur Miles Davis var, bilirsiniz ki, caz musiqiçisi. O deyirdi ki, yaxşı improvizə etmək üçün cazda siz musiqinin təməllərini, əsaslarını bilməlisiniz. Təhsildə də eyni. Yəni, riyaziyyatdır, riyaziyyatın əsasları, təməlləri öz yerində. Amma
for me was when people started. Benim üçün oyunun qaydalarını dəyişən başlıca amil insanları siz düşündürməyə həvəsləndirdiyiniz zaman baş verir. Nəinki məruzə etmək, hesabat vermək. Mənim üçün ən vacib olan dəyişiklik bu idi. Məhz tələbə olmaq qabiliyyətində dəyişiklik yaradan o əlavə məsələ o idi, məqam idi. Yəni, indi bu daha da, mən deyərdim ki, daha da aktualdır. Hələ mənim vaxtımdan, zamanımdan indi daha da aktuallaşıb bu məsələ. Düşünməyin necə öyrədiyirək bağlı məqamı necə xatırlayırsınız? Məsələn, dərs prosesində o illərdə əsas nələr təbliğ olunurdu bununla bağlı olaraq? Yəni, tədris prosesi necə təşkil olunurdu? Xatirənizdə bununla bağlı nə qalıb? There was much, much more emphasis. O vaxt daha çox diqqət yazıyaydı. Yazıya çox diqqət verirdi. O çox önəmliydi. Və bir də təhlilə. Bu da o zaman müstəsna olaraq önəmliydi. Və bir də necə düşünməliyik bizə deyirdilər. Yəni, deyirdilər ki, materiala baxın, müəllimlər deyirdi. Və özünüz düşünün. Mənim üçün o hər şey dəyişdi. İnsanlara, yəni özlərini idarə etmək üçün düşünməli olduğunu deyəndə dünya dəyişir. O zaman o söhbət də, ünsiyyət də tamamilə cəskər olur. Yeni ideyalar gəlir. Müxtəlif istiqamətlərdən yeni ideyalar daxil olur və bu imkan verir ki, hər kəs irəliyə yetsin. And the conversation becomes, and that was something that söhbət açılır, yəni ünsiyyət açılır, o müzakirə açılır. Mənim yadımdadır ki, müəllimlərim məhz buna çox fikir verirdilər ki, biz özümüzü düşünək, təhlil edək, yəni dərk edək. Təbii ki, onların beyinlərində cavablar var idi, hansı cavabları bizdən istəyirlər, amma o israr etmirdilər ki, eyni cavabı bizdən alsınlar. Onlar bizi məhz dərk etməyə, düşünməyə dövq edirdilər. It was, yani was really the kəşf edir ki, mümkün qədər çox oxumaq, öyrənmək, özümüzü kəşf etmək ən böyük təsir məhz bundan ibarət idi. Cənab Aronika, bildiyim qədərilə müəllim olmağı planlaşdırmışdınız. Əgər bu doğrudursa, niyə müəllim olmadınız? Ümumiyyətlə, karyeranıza müəllim kimi davam etsəydiniz, indiki müəllimlərin etiklərindən daha fərqli nə etməyə çalışardınız? Şagirdlərinizə əsas hansı mesajları çatdırardınız? Well, I actually did plan to be. Bəli, mən müəllim olmağı planlaşdırırdım. Yəni sırf və yalnız o iş mühiti ilə gətirdi ki, mən müəllim olmadım. 79-cu ildə kollecdən məzun oldum. O zaman iqtisadiyyat çox iqtisadi şərait çox çətin idi. Yəni, 50-100 nəfər idi müsabiqə, təsəvvür edin, həm bir müəllim yeri üçün. Mən sadəcə müsabiqədən keçmədim, yəni, iş tapandan sonra məhz kitab biznesinə keçdim, yəni, yazıçılıq olmaq qərarına gəldim, amma çox istəyirdim müəllim olan. Düşünürdüm ki, mənim tədris edəcəyim insanlara həqiqətən də onlarda ilham yaradacaqdır, həvəsləndirəcəkdir ki, ədəbiyyata dair onları həvəsləndirəcəyim, yazıçılıqla bağlı özümü mümkün qədər yaxşı ifadə etmək istəyirdim. Və çox vacib bir məsələ yeri gəlmişkən, onu da qeyd edim. Mən çox Amerikada çox, mən deyərdim ki, inkişaf edən bir dövrdə təhsil almışam və məzun olandan sonra o bir növ inkişaf deyəndi, haradasa 80-ci illərin son ortalarına qədər. Yenidən Amerikada təhsil sistemi fundamental oldu, pragmatik oldu. Ken Robinson-la biz bu sahədə illər ərzində araşdırmalar etdik və gördük ki, Amerika təhsil sistemi geriyə addım atdı və əvvəlki qədər progressiv olmadı, əvvəlki qədər tərəqqi pərvər olmadı.
odur ki, mən indi tədris otağında və zalında olsaydım, dərs otağında, sinifdə olsaydım, çalışacaqdım ki, uşaqlar mümkün qədər inklüziv şəraitdə təhsil alsınlar və öyrənmə baxımından ac olsunlar. Yəni, hətta mən deyərdim, agresiv olsunlar sözün yaxşı mənasında. Onlara hansı mesajı çatdırardınız? Əsas mesajınız nə olardı? Be as curious as possible. Mümkün qədər məlumat canlı olmaq, mümkün qədər hər şeylə maraqlanmaq. Bilirsinizmi, bu öyrənmə və kəşf etmə maraq iştahı çox vacibdir təhsildə. Cənab Aronika, çox maraqlı çağırışlarınız üçün sizə təşəkkür edirik. Və yeri gəlmişkən, təhsillə bağlı bir sıra beynəlxalq bestsellər kitabının müəllifi olaraq təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? For schools, the main idea... Əgər məktəblərdən gedirsə, əsas ideya ki, hər bir şagirdə fərdi yanaşmaq lazımdır tədris olaraq. Çünki hər şagird, hər tələbə fərqli öyrənir. Heç bir elə bir sistem yoxdur ki, o hamının öyrənmə tərzini, üslubunu əhatə etsin. Və şagirdlərə öyrənmə üslubu, tərzi fərqli olan şagirdlərə də məktəblər fərdi olaraq fərqli yanaşmalıdır. Kitablarda da biz bunu çalışırıq ki, ehtiva edək. Tələbələrə gəldikdə iki məsələdir. Birinci, mümkün qədər şuurunuzu açmaqdır. Bundan öncə qeyd etdim ki, xəbər canlı olmaq, yenilik axtarışında olmaq, maraqlanmaq. İkinci, tələbələrlə bağlı deyəcəyim, mümkün qədər özünüzü açmaqdır. Yəni, həqiqətən sevdiyiniz sahələri, sevdiyiniz məsələləri aşkar etməkdir. Yəni, insanlar but rather that they just haven't found that thing yet. Təcrid olunduğuna görə I feel most strongly about for students is that they just keep looking. Keep looking until you fall in love with something. And then once you fall in love with that thing, go after it as hard as you possibly can. Cənab Aronika, yaradıcı məktəblər hansı xüsusiyyətlərə malikdirlər? Bir məktəbin yaradıcı olub olmadığına necə qərar verə bilərik? The most important thing is vacib məsələ school be as open to individual expression as possible. Fərdi ifadə imkanlarının yaradılmasıdır məktəbdə. Yəni yaradıcı məktəblərdə to be themselves. Tələbələrə həqiqətən də yaradıcı olmaq imkanları, yəni özlərini ifadə etmə imkanları yaradılır. Digər vacib bir cəhət. Mümkün qədər çox fürsətin qazandırılmasıdır. Yenə də söhbət əvvəl qeyd etdiyim yəni sən kifayət qədər çıxışın olmasa, özün kifayət qədər açılmasan dünyaya, səni ilhamlandıran məsələləri kəşf edə bilməyəcəksin. Yəni, burada çox vacibdir ki, uşaqların təsəvvürü olmayan belə